Davam edirik əzizləmaşaçılarımız. Bəli, SMS nömrələrimizi görürsünüz. 8872-dir. Azərsel müştəriləri bizə o nömrə vasitəsilə səslərini çatdıra bilərlər. O cümlədən ölkəmizdən kənarda, yəni hüdudlarından ölkəmizin kənarda yaşayan azərbaycanlılarımız SMS-lərinizi gözləyirik burada hər birimiz. Xatırlatmaq istəyirəm ki, Instagramda da xüsusi bir səhifəmizdə yenə də yayımlanırıq canlı olaraq. Samir ilə tam səmimi yazırsınız, daxil olub fikirlərinizi bizə bildirmiş olursunuz. Rəhman Cəbrayıllı Qarmon ifaçısı, o da Cavanşir müəllim sizin ansamblın bütün üzvlərinə öz salamlarını yetirir. Baxırıq, izləyirik Bakı şəhərindən. Bizə Rəhman yazdı, göndərdi. Təşəkkürümü bildirirəm Rəhmana diqqəti üçün. Amma SMS-lərimiz yetərincədir. Hələ indi başlamışıq. Daha doğrusu bir saat vaxtımız keçib, tamaşaçılarımız dayanmadan yazırlar. Moskvadan dəyərli insanlara həmşəki kimi salamlar. Firuzə xanım, gözəl, Cavanşir müəllim, yaraşıq. Allah onları var eləsin. Sonra çox super Cavanşir müəllimə bütün ailəmiz adına təşəkkür edirik. 97-70 nömrəsindən yazdılar. İsmailıdan 63-49 nömrəsindən 19-18 yazır. Samir, mümkünsə Cavanşir müəllimdən ifa təqdim edin. Biyax etdik. Salam necəsiniz? Sevə-sevə baxırıq qonaqlarınıza. Bilgəhdən salamlar var. 25-62 hər vaxtınız xeyir olsun. Qonaqlarımızı salamlayırıq. Təşəkkür edirik. 0172 Ceyranbatan qəsəbəsindən yazır bizə. 34-92 yazır bizə. Gənclər günü münasibəti ilə hər birinizi təbrik edirik. Axşin Xaçmaz rayonundan yazır bu SMS-i. Xaçmazdan sonra 67-08 yazır. Samir bəy, necəsən? Qonaqlarımıza salamlar. Yekaterinburq şəhərindən Hürü xanım yazır, göndərir. Cavanşir müəllimi, Firuzə xanımı çox sevirik. Çox gözəl yaraşırlar səhniyə. Sonra əslən Cəbrayılıdan olan 0101 nömrəsindən bir izləyicimiz Frankfurtdan, Almaniyadan bizə yazır, göndərir. İzləyirik, baxırıq. Tam səmimi Cavanşir müəllim düz deyir. Əladır. Həmişə sükanı belə saxlayın. Daşkəsən rayonundan 60-16 nömrəsindən yazırlar. Ağdamdan 22-96 nömrəsindən 0077 nömrəsindən, daha doğrusu 77-77 nömrəsindən Şəmkirdən, Çınarlıdan yazırlar. Ondan sonra Şükür Pənahov adlı izləyicimiz bizə öz təşəkkürünü bildirir. Bax, bu izləyicimiz bizə yazır, göndərir. Hardan? Bunlar Qusar rayonundandılar. Şakir Pənahov. Amma Rusiyadan bizə bu SMS-i... Baxın mikrofona. Amma bizim qonşuluqda da evləri var olan şəhərdə, Bakıda. Orada da olurlar, Bakıya da gəlirlər. Mikrofonumuzu deyəcəkdim, Cavanşir müəllim. Biz də salamlayırıq. Biz də salamlayırıq. Sonra bizə yazırlar yenə Rusiyadan. Rusiyadan bizə yazıb göndərirlər. Samir bəyə çox sağ olun ki, varsınız. Qonaqlarımızı salamlayırıq. Cavanşir bəyə xüsusi hörmətimiz var. Orenburqdan izləyirik. Əslən Şəki rayonundanıq. Təşəkkür edirik Məhəmməd Hümbətov Orenburqdan, Şəkili balası 40-77 nömrəsindən yazır bizə. Yenə Sankt-Peterburqdan Şəmkirlilər bizə yazırlar, göndərirlər. Var olsun Cavanşir müəllim, Firuzə xanım, çox bəyənirik bunları. Yazıl ki, ən sağlam duet cütlükləridirlər. Şəmkirlilər bilirlər də nə var nə yox. Yəni bilirlər də nə var nə yox. Sonra Tibir şəhərindən... Bunlar üç dəfə kəndi, haranında bilmədim. Amma Tivirdən bizi izləyirlər, yazırlar üç dəfə kəndindənik bizdə. 63-10. Biz orada toyda olmuşuq üç dəfə. Şəmkirin. O da Şəmkirin. Hə, bunlar Tivirdən yazırlar. Şəmkirin, belə deyim də, New Yorkudur da ora. Üç dəfə? Üç dəfə. Orada hamı Rusiyada, xaricdə, orada burada işləyir. Çox da imkanı var, dövlətli kənddir. Şiştəpə olar. Şiştəpə, bəli. Şiştəpə, bu üç dəfədir. Üç təpə də var, şiş təpə də var. Hə, ola bilər. Şiş təpə də, hə, bilirəm, mən də çoxamışam. O təpələrin hamısı göylətdədir. Bəli. Salam, necəsiniz? Qonaqlarınıza salamlar olsun. Saratovdan Zərdablı Leyla yazır bizə. Bu SMS-i göndərir. Və əziz tamaşaçılarımız, bilirəm ki, əməkdaşımız Həsən mənə söylüyür ki, Cavanşir müəllimlə bağlı nömrəni efirdə xatırlat. Çünki əlaqə saxlamaq istəyən insanlar var ki, biz onlarla necə əlaqə saxlayaq lazım olsa. Lazım olsa, lazım
olsa deyəndə ki, onlar həmişə lazımlı insanlardırlar. 050 ilə 210 33 73 həm də 055 ilə əziz Cavanşir Firuzə istəyənlər. Yazın telefonumuzun yaddaşında qalsın. Cavanşir müəllim, Firuzə xanım, işdi şayəti sizə lazım olsa, bay məni narahat eləməyin. Qarabağını narahat eləməyin. Yo, yo, eləsən də bizi ilə bərabərsən. Aha. 050 055 210 33 73 nömrəsindən onları arayıb axtararsınız. Və tamaşaçılarımızın diqqətinə çatdırıram ki, Asürkvüt Mebel İstehsalı Şirkəti, əziz tamaşaçılarımız bir kampaniya eləyir və verilişin sonuna qədər sadəcə SMS, hər kəs öz telefonundan 055 ilə 365 92 35 nömrəsinə SMS göndərsin, yazsın 2, üstə gəl 1. Yəni, 2 mebel alana qısası, 1 mebel hədiyədir. Tutaq ki, yataq otağı ilə yumuşaq qoltuq dəsti alırsınızsa, sizə qonaq otağı mebeli hədiyədir. Və yaxud yataq otağı ilə qonaq otağı dəsti alırsınızsa, sizə mətbəx mebeli hədiyədir. Yəni, əsas odur, 2 mebel alırsınızsa, bir mebel sizə hədiyədir. Qonaq dəsti. İstənilən modeldə, istənilən rəngdə, istənilən dizaynda bir qonaq dəsti. 2 mebel alana bir qonaq dəsti. Hədiyədir. Seçilmiş bir qonaq dəsti hədiyədir, bəli. Bəli, bunu Asürkvüd ancaq 2 saat ərzində eləyir. Sadəcə nömrəmizi nadir göstərək. 055 ilə 365 92 35. Ora yazırsınız 2, üstə gəl 1. Nömrəmiz qeydiyyatda olacaq, sonra oradan əməkdaşlar sizlə əlaqə saxlayacaqlar. Raul 496 yazır, Samir, Aycan Raul. Ceyhun yazır, salamlayır sizi. Niyə gəlmirsən, Raul yazır bura. Deməli, Cavanşir müəllimə salamlar, çox gözəl veriliş gedir. İsayeva 935 yazır, bizə göndərir. Bəhruz Süleymanov Ağcabədidən salamlayıram hər birinizi. Sonra Emil adlı izləyicimiz, ay Samir salamlarımızı çatdı. Toy nişan aksesuarları Samir mən sizə yazıram direktdən, niyə cavab vermirsiniz? Biz Firuzə xanımı öpürük, gözəl xanımdır. Samir salam qonaqlarımıza Naxçıvandan. Hardan yazırsınız, yazın bölgələri. Ağcabədidən Emil yazır, bizə göndərir. Sonra Cahid İskəndərov, salam Samir bəy qonaqlarıva salamlar, süpersiniz. Belarusiyadan Ruslan 82-92-dən yazır. Rauf Səfalı qonaqlarımıza salamlar. Rauf Səfalı deyilsən müğənnidir, hə Qarabala? Hə, müğənni. Samir bəy Şəkidən salamlar, Samirə xanım yazır. Qonaqlarınız əladı. İsayeva yazır bizə, Elcan, Ayhan, Samir, süpersiniz. Nəsə, oxuyacam İnstagramdan SMS-ləri, amma indi istəyirəm ki... Qoy deyim də. Hə, denə, necə Cavanşir müəllim, heç nə saxlama. Hamısını de gəlsin. Böyük bəstəkarımız Fikrət Əmirov 1954-cü ildə... Qarabağ suitası yazmışdı. İndi də həmin suitanın Həbib Qarabalanın ifasında müəyyən bir hissəsini eşidəcək. Amma Həbib onu yazdırmamışdan mənə zəng elədi. Dedi ki, bibi, mən istəyirəm, belə bir əsər var. Mən kövrəldim. Nəyə görə? O gənclik, amma görün hansı musiqiyə müraciət elədi və çox gözəldir, özü getdi onu. Günlər o günlər olsun ki... Bizə də bəli, onu hədiyə elədi. Gedək Qarabağımıza, bax bu ansamblla, Cavanşir müəllimin 25 illik ansamblı Qarabağdan, bax bu proqramı sizə təqdim edək. Şuşadan, Laçından, Kəlbəcərdən, nə bilim, hamısından. Eşidək, ay Qarabağla. Thank you.
Teşekkürler, teşekkürler Ayhan. Günler. Adam elə təsəvvür edir. Elə fərəhlənir ki, Qarabağı almışıq. Ay Allah, inşallah. Ordumuz az. 3 il bundan qabaq müraciət edib. Onu da qeyd etmək istəyirəm Qarabağa. Ki, bunu Həbib 5 il bundan əvvəl lentə alıb, sonra Həbibdən nağara çalanlar, bunun bizim nağara, digər nağara ifaçılarımız da onun Minsov yox, istəyiblər, veribdir, verib. Ancaq mən eşitdiyimə görə internetdə öz adlarına çıxıblar. Eyb yoxdur. Eyb yoxdur. Əsas odur ki, Qarabağımıza aiddir. Amin. Qarabağlar. Bugün bizə qismət eləsin. Amin, amin, amin. İnşallah. Həbib sənə təşəkkürlər. Və əziz tamaşaçılar, bax bu xəngərlər sənə halal olsun. Ay Həbib, bax bu xəngərlər. Xatirə ki, gecə səhərə qədər xəngər bükür. Bax, Samir bəy, bir şey... Gözünüzü çəkin, ancaq Rasimdən nadir yiyəcək. Samir bəy, bir şey... Yollarınızda çatacaq. Bir şey söyləmək istəyirəm. Qoy, bax, bəzi insanlar öz paylarını götürsəb. Çox xoşum gəldi ki, Xatirə xanım bu günləri evdar qadın kimi orada diyanıqdır. Yəni, xanım xatın böyük sənətlə bərabər, elə böyük də gərək evin xanımı olasan. Ancaq, görürsən ki, bəzi hallarda, bizim sənət adamı, mənim sürücüm, mənim qulluqçum, köməkçi bizləri görəndə deyirlər. Amma başqa sənət adamlarının kənada, mənim qulluqçum evdə qaldı. Ay, balam, sabahları toy olmasa, bir müharibə başlasa, sən elə özün qulluqçusan. Bəli. Sən elə özün sürücüsən. Bu söhbətləri yığışdırmaq lazımdır. O, devlət adamlarına aiddir, sürücüsü olur, o devlət tərəfindən ona maaş ayrılır. Ona xüsusi maşın verilir. Bizə lazım deyil. Bizə lazım deyil. Mən adam axtarım, sürücülü yeriyim. Sən dur, nə sürücüm, sürücüm var, sürücüyor. Boş-boş danışırlar. Elə qəşək ev yığışdırıram. Olmuşam, Firuzə xanım gildə olmuşam. Mənə sual verirlər. Elə deyir ki, Canşı mənə, bu Rolls-Royce-un sürücüsü var. Deyirəm, qəribə sual verirsən. Rolls-Royce-u da sürücü olar. Özün sürməlisən, yaşayın ləzzət almazsan. Bəli. Nə sürücüm sürücüm. Bəli, düzdür. Və Cavanşir müəllim, söz xiridarı Namik Məna sizə öz salamlarını çatdırır. Sağ olsun, mən qardaşımdır, dost, onu çox istəyirəm. Vədihəçi Namik Məna. Bəli, o cümlədən Bakı kəndlərində bir İlahə Aslanı var, bilirsiniz də, müğənni. Bəli, bəli. Salamlarını çatdırır Firuzə xanım sizə. Öpürəm. Sağ ol. Öpürəm. Sağ ol müəllimə. Təşəkkür. Sağ ol. Sağ ol. Şükür gedir hər şey. Hər şey də gözəl getməlidir. Başqa cür ola bilməz. Cavanşir müəllim, mənim diqqətimi bilirsiniz nə çəkdi? Hayca. Rasim, Sultan Süleymanın üzüyünə oxşar. Sən mənim canımın yetmək. Valla. Sadəcə ver baxım ona. Gözüm qalır. Yəni itiri verirsən, sonra isə Samirin gözü qalır. Yox, anamın üzüyü deyə tam. Sadəcə bilməsin, nə gözəl. Sağ ol. Qurbandır səni. Mən, Samir, bir söz deyim də. Samir. Samir bəy, bir şey söyləmək istəyirəm. Zəhmət olmasa. Bir şey söyləmək istəyirəm. Mənim dostlarım, indi bu yaşa qədər 42 ildir, 43 ildir sənətdəyəm. Mənim dostlarım bilirlər ki, mənim obyektim zarım bir boğazımdır. Yəni, mən belə şirkət, onu da bilmək lazımdır. Gözümün qurduğunu öldürəm. Üsal müəllimi alqışlayıram. Ancaq, dostlarım bilirlər ki, mən səhniyə çıxıram, mənə hədiyə eləyəndə, indi ad günümdə, nə bilim, atadan olan günümdə, anadan olan günümdə, belə şeylər hədiyə eləyirlər, mən də qəbul eləyirəm, sağ olsunlar, minnətdarım. Sağ olsunlar. Parmağın əsəri yaraşdır. Yaraşı qurbanlısın. Allah sənə də qismət eləsin, ay sağ olsun. Yox, bunu mütləq bir dərəsini düzətdirəcəm, mütləq, baxın. İnşallah, qəşəkdir. Gözəl olun. Hanı görmək istəyirəm, nadir. Aha, Sultan Süleyman, əh, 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 bu indi Sultan Cavanşirin üzrüyü, Dədə Süleyman, Allah rəhmət elə. Oy, oy, yaraşır özü ayrıcır, yaraşır, biraz gözümün qurdunu öldürəm. Həli, qoy, onda bunu da verim də. Yox, yox, lazım deyil. Deməli, bir film var, Moskva Slezam, Moskva göz yaşlarına inanma. Orada o aktrisa yadınıza gəlir də, o xarakter, neyse Muraviyova da orada, Qurçinka da var orada, Muraviyova da var. Bir də aktör. Aktörün adı mən də yadına çıxmışam. Deməli, orada kasıb qız olur,
təsəvvür edir sizə, gəlir bir günlük, iki günlük kimsə evin verir ki, mənim itimə baxarsan. Gəlir görür, zəngin bir ailədir, geyinir, soyunur, bütün milləti yığır evə, ona zəng vurur, buna zəng vurur. Onca qoşa, onca qoqa, Sən gör itin hörmətinə bax, isə. Yox, bunu saxlayırlar ki, evdə itə baxsın. İtə baxın. Bu da indi bütün... Çədən keçəni yığır evə, kimlə tanış olur, ona zəhəm vurur, buna zəhəm vurur. Bilmiyorum, baxmayanlar varsa mütləq o filmə baxsınlar, indi o söz olmasan gözümü qorduram. Demək, Sami bəy, mən o maşını təzə alıb gətirəndə, mən o maşınla reklamda xoşlamıram belə şeylər. Çünki indi il yarım, 6 ildir mən o maşın məndə hələ bir dənə klip çəkdirməmişəm. Maraqım. Elə şeyləri yoxdur. Sənət sənətliyində qalmalıdır. O maşındır, belə bir şeylərdir. Hamısı dünya var. Demək, vermişəm Stankada yumağa, il yarım keçib üstündən. Özbəkistandan bir uşaq gəlir. Sən mənim canımı neçə yiyirlər? Allah aldasın, sənin canıma qurbanlıq var. Sənə özün elə bir oğul sanki. Neçə yiyirlər sən mənim canımı? Qulaqsa, indi 25 manata, 30 manata, sözüm onda deyil. Bu uşaq yanıb bunun yanında, maşın yanında. Köçüblər Bakıya. Köçüblər Bakıya, bir ildir bu uşaq işləyir, eləyir. Özbəkistandan Azərbaycanlılar köçüb Bakıya. Gəlib orada stayankada moşik işləyir. O da qiymətli stayankada, avtodayanacaqdır. Maşının yanında yanıb şəkil çəkdirib. Qoyub internetə, bir də göndərib oradakı dostlarına ki, getdim Bakıda birinin içində Rolls-Royce aldım. Bir də gördüm ki, müxbirlər, saytlar, zatlar. Oğlum, mənə rayonu sonra deyil, belə bir şey. Deyirəm, özüm də şey oldu, mənim qəribə gəldi. Deyəm, bəlkə, oğruyub eləyiblər, da ola bilər. Çünki gedib dəymirəm, axı, əftədən aylana qar orada. Savaşam, siz ondan da gözəllərinə layiqsiniz. Reklamlara ayrılır, amma reklamlara ayrılmamışdan öncə, mən tamaşaçılarımıza deyim, qoy elə Instagrama da yaxın gəlim. Orada da bilsinlər ki, xatirə, yeməyimiz nə yerdədir? Uşaqlarımız hamısı bir dəqiqə əllərin yüb, ağızlar yüb, gəlib sənə gözlərə burada. Rasimdən nadir. Musiqiçilər gözlərini çəksinlər, qardaş. Biz ancaq uşaqlara dolu yetişirəm onlar, bəsləyirəm. Bəsləyirəm ki, mənə yaxşı-yaxşı çəksinlər. Ancaq bu şirkətdə nadiri bəsləyirəm, bir də rasimdir. Evdə yemək vermirlər bunlara. Əvvəla, Cavanşir müəllimə Firuzə xanımın nömrəsi 050-055-210-210-33. Başım ağrıdı, deyəsən. Ah, Allah eləmək. Başım ağrıdı. Üzüyü reklam. Üzüyü, Sədra Bey. Allah'ım yamalar. Gita ve Gita'da bir söz var. 210-33-73. Başım ağrıdı, nətər başım ağrıdı. 210-33-73. Əlim o qədər ağırdı ki, az qala əlim düşsün aşağıda, yəni biləndə 1 kilo yumdur. Əsə maşaçlarımız, nömrəni təqdim edək, Aztürkivud Mebel İstehsalı şirkəti bir kampaniya edir, da nə istəyirsiniz? İndi bilirəm ki, qızlarına cehiz alanlar var, evlərini təmirlətdirənlər var ki, onlar həqiqətən də Vüsal müəllim, bu kampaniyadan yararlanacaqlar. Sadəcə mesaj yazıb göndərirsiniz, bax orada 055-dən 365-92-35 nömrəsinə yazırsınız 2, üstə gəl 1. Bu bir kampaniyadır. Tutaq ki, iki meybel alırsınızsa, iki dəs. Mətbəx meybeli, yataq otağı alırsınızsa, qonaq otağı meybeli sizə hədiyədir. Götürün, aparın. Və yaxud yataq otağı alırsınızsa, yumuşaq qoltuq dəstə alırsınızsa, divan, kreslo, bax, bu şeylərdən almaq istəyirsinizsə, yenə də sizə qonaq otağı meybeli hədiyədir. Nə bilim, üstə ki, mətbəx meybeli hədiyədir. Əsas o da iki alana bir hədiyədir. Bir qonaq dəstə hədiyə eləyəcəyik. İstənilən iki cür meybel alana bir qonaq dəstə hədiyə eləyəcəyik. Hansı modeldə? Əsas da qonaq dəstidir də. Bəli, əsas da qonaq dəstidir də. Qonaq gələndə gedib yataq otağına girmək ki. Bu 2 saatin ərzində də. Bu 2 saatin ərzində mesaj göndərənlər. 2 saatdan sonra bu işlər olmayacaq. Yəni ki, bilin. 2 saatdan sonra bu işlər olmayacaq. Bu ancaq 2 saada. Endirimlər qalır, amma hədiyə məsələsi 2 saat ərzində mesaj göndərənlərdir. Hədiyə məsələsi 2 saat ərzindədir. 2 saatdan sonra bu işlər olmayacaq. Sadəcə 2 saat ərzində. Yorum. Yerim dəyişim. Bu yazı 2 saat ərzində 2 saat ərzində 055-365-92-35 nömrəsində SMS göndərin. 2, üstəgə 1. Siz SMS göndərin, mən də aradan çıxım. SMS. Davam edirik, əziz tamaşaçılarımız. Davam edirik. Necə tutaq? Aha. Qarabala, nə olub, ay Qarabala? Ehtiyatda ol, xatirə, sən alma, xəngəl pişirən deyirsən, məni yandırarsan. Tək görək. Çürəyim əlimdən çıxır, əlimdə də özdə üzük. Birbaşa göz əlimə dəyib, bugünlər xəbərim var.
Ha, kəti. Vəssalam. Qoyura. Qoyur, süzülsün sonra da. Mən də başımı başlara qoşmaq istəyirəm. Hə, indi deyirəm. Deməli, əziz tamaşaçılarımız, başımı başlara qoşmaq istəyirəm. Deməli, əziz tamaşaçılarımız, indi təqdim edəcəm. Zəng vururlar əməkdaşlarımıza, bizim Həsənimizə ki, Cavanşir müəllimlə necə əlaqə saxlayaq? Necə əlaqə saxlayaq? Tək işiniz həmişə Cavanşir müəllimə düşsün, ayrı adamı yox. Amin, amin. Dünən Ersad Qarayev söz verdi mənə ki, qonağımız idi, dedi ki, növbəti həftə bir həftə burada yemək pişirəcəm. Mən deyir, müğənni kimi çağırmayın. Pişirir də, deyir, mən müğənni kimi gördünüz. İndi də məni pover kimi görsün, aşbaz kimi görsünlər. Dedim, baş üstə, növbəti həftə Ersad Qarayev burada Kürdəmir mətbəx oxuyacaq. Xəbərin var da neyini Ersad Qarayev? Ersad Qarayev sənətlə qutarmaq istəyir, ey hocam. Bir də Allah sağ olsun. Cavanşir müəllim, deməli Ersad müəllim mahnı oxuyur. Kürdəmirlə mən buradan qucaq dostalama çox istəyirəm. Buranın belə iqlimi isti olduğuna görə insanları da isti qanlı da. Mahnı oxuyub buz bulaqları nə bilim nə, yaşıl meşələri, şırşır bulaqları. Birdən ayrıldım ki, o Kürdəmir parasındadır görəm. Axı, mən çox olmuşam orada. Heç alasın. Reklamlarla soruşuram ki, ay Şah müəllim, durdun o hansı tərəfidir Kürdəmirin? Dedim, bəlkə, bizim deyir, Kürdəmir elə bir keçirsən, 350 kilometr gedirsən. Gedir çıxırsan Tovuza, Qazağa, bax belə. Əsəm aşaçılar, nömrəni verək, xatirə də bu arada. İfamız indi kimdən olacaq, zəhmət olmasa, musiq işlərimiz hazır olsun. Ana mahnısı. Analarımız üçün gələcək. Demək, 050-055, Cavanşir Məmmədov. Firuzə xanımdan ifamız olacaq, analarımız üçün. 050-055-210-33-73 əlaqə telefonunda Cavanşir müəllimin. İşiniz gücünüz həmişə Cavanşir müəllimə üçün. Xəngəlimiz burada hazırlanır. Xatirə burada xəngəlimizin başına min bir müsibət gətirib. İndi onu birazdan təqdim edəcək, onun başına gələn müsibətləri. Firuzə xanımın analarımız üçün, buyur Xatirə. Analarımız üçün o gözəl ifasını təqdim edək. Buyurun, hürmətli musiqiçilərimiz, gözəllər gözəli Firuzə xanım bugün qonağımızda. Sözümden, o da o benden
خدای من چرا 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 عمری بسوزم خدای من چرا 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 نگریم من از لحو گریه که چشمی جان بیم دارم من خدای چرا چرا چرا. Teşekkürler ay Firuze Hanım. Allah size can sağlasın. Cavanşir müəllimi ağlatdınız. Mən kövrətdi. Bilirsiniz nə? Kövrətdi yox ağladı. Onu bu mahnını mən Firuzə xanıma bir 3 il 4 il 5 il var ki xahiş elədim bunu. İran Mazandaran. Bu Mazandaran bəli. Mazandaran bəli. Mənim çox gənc yaşlarım. Çox məşhur bir film. Çox gənc yaşlarım. Mənim bir dostum var Seyid ağa. Rusiyada yaşayır. Onunla biz bir yerdə böyümüşük. İndi neçə illərdir oradadır. O gənc yaşlarım, gəncliyim, nə bilim, orta məktəb illəri yadıma düşdü. Və çox da bu mahnını bir o filmdə Ququş oxuyub, ikinci ifası Firuzə xanımdır. Firuzə xanımdır. Bu mahnını Azərbaycanda vəbşi ümumiyyətlə heç kim oxuyar. Yəni o elə mahnıdır ki, ona kim yaxınlaşa bilər ki? Mən əslən Ərdəbilliyəm. Aha. Əsən Ərdəbillisiniz. Güney Azərbaycanımızdansınız. Bəli, bəli. Qanda var. Amma Çeliz Lənkəran gedir də. Hə, bildim. Anam Lənkəranlıdır. Amma əslən Güney Azərbaycanımızsınız. O tarixsiniz. Hüsam müəllim, buyurun, sözünüz var, eşidək. İstəyirəm Cavanşir müəllimə, mən də öz növbəmdə təşəkkürümü bildirim. Çox böyük bir jest elədi bayaq. Bundan başqa mən demək istəyirəm ki, Cavanşir müəllim gözəl müğənni olmaqdan başqa, həm də gözəl insandır. Eyni zamanda türklər alçaq könüllü deyirlər. İnsan çox şeylərə malik olur, amma təvazükar olur. Onları daha aşağıdan bildirmək istəmir, özünü həmişə təvazükar aparır. Elə insanlardandır. Eyni zamanda mən düşünürəm ki, şanlı ordumuz var və Xatirə xanım da qeyd elədi. O qardaşımıza təşəkkür edirəm, elə Cavanşir müəllimə də, ondan sonra bununla da, ondan ötürü ki, o Qarabağ suitasına müraciət ediblər. Hökumətimizin diqqət sayəsində gözəl şanlı ordumuz var. Bunu bilirik. Bundan başqa mən düşünürəm ki, elə cənglərimiz, elə musiqilərimiz var ki, onların sədası altında 2 saada ala bilərik biz Qarabağımızı, 2 saada qayda bilərik Qarabağa. Ona görə də böyük təşəkkürümü bildirmək istəyirəm. Sizə də, ansablınıza da, bayaq elədiyiniz o Rolls Royce jestinə görə də Allah sizə əski eləməsin. Mən də düşünürəm ki, inşallah bəlkə yaxınlarda Astrid elə bir kampaniya başlara bilir ki, inşallah düşünürəm bunu özlüyümdə ki, sizin iştirak elədiyiniz toylara, toyların sahiblərinə biz də özümüzdən bir artıq jest eləyək, sizin jestinizə jestdən bir cavab verək. Bəli, bax, bu bir yenilikdir. Vüsal müəllim, deyin də bunu bayaqdandan. Cavanşir Firuzə olan toylarda, bizim gözəl əməkdar artistlərimiz olan toylarda, demək Cavanşir müəllim, sizə toy sahibləri zəng vuranda deyin ki, bizim kampaniyamız da var. Siz əgər, şübhəsiz ki, hər bir toy eləyən şəxs övladına mebel alır, verir də, yəni, ürək istəyəni. Amma biri də var ki, bir meybirdə sizin adınızdan hədiyə olunur. Tutaq ki, yataq otağı, mətbəxə alacaqlar, qonaq otağın təqdim edir. Bu aksiya 2 saat müddətində. Bəli, 5-6 dəqiqə vaxtımız qalıbdır, 10 dəqiqə. Mən Vüsal bəyən yanda dedim, bayaq indi də təkrar edirəm ki, biz həmişə xalqın içərisində olmuşuq, heç vaxt özümüzü yuxarıdan aparmamışıq və elə adamlara da məsləhətim odur ki, həmişə xalqla bərabər olsunlar. Kömək eləsinlər. İndi biz yaşın müəyyən həddinə gəlib çatmışıq. Bəyəm, insanın gözü doymamalıdır həyatda heç nədən. O qədər arzu eləyənlər var ki, subaylarımız var ki, evlənə bilmirlər. Yəni, olur, nə isə çatışmamazlığı olur. Nə isə çatışmamazlığımız olursa da biz çalışırıq ki, kömək eləyək. İndi mən istəyirəm, Artuş Vodun adı orada var deyə, mən bir türk mahnısı oxuyum. Tamam, sonunda bir mahnımız var, yerimiz qalıb. Onunla ifadə edəcəyim. Mən istəyirəm Zahidin ifası olsun. Zahid ifa elədi. Vaxtımız qalmır, Cavanşir müəllim. Bir ifalıq vaxtımız qalır. Deməli, sizlə 7 il bir yerdə, Cavanşir müəllim, sizlə 7 il bir yerdə. Oxuyun, Mesim, Mesim. Oxuyun, oxuyun. Maraqlıdır. Oxuyun? Oxuyun, maraqlıdır.
Firuze Hanım maraqlıdır. Sizin maraqlıdır yoksa yok? Mənim de maraqlıdır, əlbəttə ki. Özür, mən onu da qeyd edeyim ki, mən oxuduğum mahalların hamısının o klarinet ifaları Zahid'in ifasıdır. İndi de Zahid'in ifasında olacak. Orada sol olan... Tamam. Sonda Zahid'den bir ifayla yekunlaşacak. Bunun da adına bakmasam ölərəm. Oxuyum o SMS'i. Bir zamanda yiyirsən, onların ağzını sıyam. Koy, mən bir dana o Əz Hanım'ı oxuyum. Deməli. Sizlə 7 il Cavanşır müəllim. Çiğin-çiğinə. Çiğin-çiğinə çalışmış. Vüsal klarinet ifaçısı da. Bəli, Vüsal. Sizə vüsalanlarınızı satdılar. Öpürəm Vüsalı. Vüsal gözəl sənətkardır. Özü də. Zahidin yetirməsidir. Elə bir Zahiddir. Xatirəsənə təşəkkür edirəm. Bəli. Yeməklərimizi təqdim edəyək. Sonda nəticəmiz bax bu oldu. Bu bizim əməkdaşlarımız için. Mən qırağımdan bir damcı yedə baxmışam dadına halal eləyin. Bax bizim mətbəximizdə bu günləri xəngəlimiz oldu. Sabah da düşbərəmiz olacaq. Yenə xəmir xörəklər bu həftə davam eləyəcək. Əziz tamaşaçılarımız, mən qısa-qısa çox xahiş edirəm. Vaxtımız çox azdır. Sağ olaşan tamaşaçılarımızdan mənim təşəkkürlərim olacaq. Narazılıq olmaz ki Gözə xanım. Hər şey gözəl idi. Təşəkkür edirəm. Yolunu gözləyirəm. Buyur Cavanşır müəllim. Verişdən ləzzət almışıq. Mən belə düşünürəm ki, mən dəvət alıram başqa kanallarda da mənim çıxışımı çox görürlər. Amma mən öz yerimi Zahidə verirəm. Təşəkkür edirəm. Vüsal müəllim, sizə təşəkkür edirəm. Mən də təşəkkür edirəm verilişinizə. Bayaq Xatirə xanım qeyd elədi ki, xanımla bir efirə düşmək mənim üçün şərəfdir. Mən düşünürəm ki, bir şərəf də mənə aid oldu. Eyni zamanda Cavanşır müəllimdən yan-bayan düşməyimiz. Bunun üçün efirinizə təşəkkür edirəm. Astuş buradan ayrılmasınlar, istifadə eləsinlər kampaniyalarından. Eyni zamanda 2+1 kampaniyası da davam eləyəcəkdir. 055-365-92-35 nömrəsində mesajlarını göndərsinlər. Tamam. Bütün izləyicilərimizə də sizə də təşəkkür edirəm. Təşəkkür edirəm. Mən də o bəzi bizim sənət yoldaşlarımız var ki, bəziləri çox azdır. Onlar məsələ deyirlər ki, Zahid Türkçə çalır, nəmliyini. İndi Zahid Azərbaycanı çalacaq, qulaq asacaq. Qulaq asacaqlar. Dünya Azərbaycanlılara. Əziz tamaşaçılarımız, təşəkkür edirəm qonaqlarım. Dünya Azərbaycanlılara, sizi çox sevirik. Sizi ilə fəxr edirik. Var olun, öpürəm sizə. Və xatırlatmaq istəyirəm ki, tək Rusiyadan, o cümlədən Azərbaycanımızın bölgələrindən 321 mindən çox SMS daxil oldu. 321 mindən çox bu 2 saat ərzində SMS daxil oldu. Sonda geyimim həmşəki kimi Zozandan da 050-055-302-17-17 əlaqə telefonları da. Saç düzümə görə təşəkkür edəcəm Karizmaya. Masazırda Qurtuluş 93 yaşayış masivində belə bir saç studiyası var. Orada bizim mirimizə sonsuz təşəkkürlərim var. Hər gün əziyyətimi çəkir. Və Zahid Qubadlının ifası ilə yekunlaşır. Zahid Savrabatlı onun ifası ilə. Qıvatlı baxır orada yəqin oradan deyir, mən nəsan, dostum da. Və belə deyək də, sabah elə bu saatdə bu vaxtda görüşəcəyəm, amma axşam, bugün axşam saat 7-də Nəğməli Dünyamız var. Tamaşaçı qismində iştirak edəmək istəyənlər hamısı buyursunlar, gəlsinlər. Buyur.
Sahir bayramı her gün sizinle. Şok kalmadan maraklı konaklar her sözümüz.